Özbekistanın Nurəfşan şəhərində qeyri-adi memarlıq obyekti tikiləcək. Burada Zəngeyətay rayonunda yaşayan və Böyük Vətən Müharibəsində 5 oğlunu itirmiş ana Zülfiyə Zakerova üçün park, kitabxana və abidə kompleksi yaradılacaq. Kompleksdə park, idman və uşaq meydançaları, amfiteatr, kafe, fəvarələr, yaşıllıq zolaqları və gəzinti meydançaları, skamyalar, həmçinin piyadalar və velosipedçilər üçün əlverişli səkilər olacaq. Obyektin mum sahəsi 2.97 hektardı.